Paytaxtın Yasamal rayonu Şərifzadə 192 ünvanında istismar müddəti bitən binalarda ötən ilin mart ayının söküntü işlərinə başlanılıb. Xeyli müddət keçsə də bir binada söküntü işləri yekunlaşmayıb. Sakinləri isə narahat edən sökülən binanın yerində onlara vəd verilən yeni binanın vaxtında tikilməyəcəyini hiss etmələridir. Vəd verən tikinti şirkəti bunu nə ilə izah edir? Əməkdaşlarımız məsələni araşdırıblar. Sökülməsi nəzərdə tutulan binada yaşayan 113 ailədən 103-ü kirayə mənzilə çıxarılıb. Digər 10 ailə isə hələ də köçürülməyib. Mənzillərindən çıxan sakinlər indi narahatdırlar ki, yeni binanın tikilməsi ləngiyəcək. Razılığa şirkətlə gəlmişik. 18 aydır biz çıxmışıq, həsrətlə evimizi gözləyirik. Bir neçə sakinin üzündən biz evsiz qalmışıq. Razılığa gəlmişəm, şirkətdə çıxmışam. Yanında arendiyə ev tutmuşam, yaşayıram, şirkət də ödəyir pulumu. İki qardaş idi, qalırdıq da, iki kupçumuz var idi. Ayrı-ayrı, iki otaq bir, bir otaq bir verdilər bizə. Damat narazıd da çıxmır, onlara görə qalmışıq. Tikinti şirkətinin direktoru Eldəniz Əliyev bildirdi ki, 103 ailədən 10-u ilə hələ də razılığa gəlinməməsinin səbəbi həmin mənzil sahiblərinin onlardan bazar qiymətindən qat-qat artıq ödəniş tələb etməsidir. Bu çıxan sakinlər arasında da narazılıq yaradır. Onların kirayədə qalma müddəti uzanır. Eləcə də bizə də sahibkar olaraq ziyan dəyir. Biri gəlir 500 min istəyir, biri gəlir obyekt istəyir, biri gəlir 5 dənə ev istəyir. Bax, beləncəyik. İşlərimizi geriləyir. Eldəniz Əliyev həmçinin bildirdi ki, digər 10 ailə ilə razılığa gəldikdən sonra dərhal söküntü işlərinə başlanacaq və yeni çox mərtəbəli bina inşa ediləcək. Elşad Bayramoğlu, Yunis Əhmədli, Mahmud Rövşənoğlu, ATV Xəbər.